Salam əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, bu gün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir. Bugünkü qurbanlıq heyvanımızı bizim qürbətdə yaşayan Göygöl rayonunun Balçılı kəndinin sakini tərəfindən kəsdirilir və həmişə olduğu kimi az təminatlı ailələrə çatdırmaq üçün. Bu gün də qar yağdı kişi bizim köməyimizdədir, bizim yanımızdadır. Allah qar yağdı kişinin canı sağ etsin, ömrün uzun etsin. Qar yağdı kişi, nə ürək sözün var, buyura bilərsən, uzadan. Qürbətdə yaşayan olanların hamısını Allah canı sağ eləsin. Amin. Bütün Azərbaycan xalqını bu Ramazan bayramı münasibətini təbrik edirəm. Çox sağ ol. Allah onu da canı sağ eləsin ki, belə xeyirxah edək. Amin inşallah. Amin inşallah. Bismillah, Allah'a ekber. Allah kabul etsin. Amin. Artıq gördüyünüz kimi əziz izləyicilər, qurbanlıq heyvanımızın ətləri hissələrə ayrıldı. Bugünkü qurbanlıq heyvanımızın əti 12 hissəyə ayrılıbdı. Yəni onun 2 hissəsi qar yağdı kişi və Rafiq qardaşa və yerdə qalan 10 hissə isə həmişə olduğu kimi az təminatı ailələrə inşallah çatdırılacaq. Onu da qeyd edim ki, dəyərli izləyicilər, yəni bu qurbanlıq ətimiz təxminən 2 kiloqram ətdir, yəni 2 kiloqrama yaxın ətdir. Biz bunu bu qaydada bugünkü heyvanımızın ətini bölmüşük. İnşallah özünüzdə sona qədər videomuzu izləsəniz, şahid olacaqsınız. Biz bunu kimlərə verdiyi, hansı qapılara verdiyi. Biz deməli bəzi qapılara biz çəkiliş çəkməyəcəyik. Orada yəni bəzi ailələr var ki, onları blinte götürməyəcəyik. Yəni o ailələr ki, onların məhbus həyatı yaşayan ailələrdir. Yəni onun üçün biz o ailələri lentə götürməyəcəyik inşallah. Qar yağdı kişi, Allah canını sağ etsin, Allah ömrünü uzun etsin. Əziyyət çəkdin, əziyyətinin halallığını istəyirəm, qardaş. Mən nə əziyyət çəkmişəm, hamısının halallığını siftə günündən vermişəm. Allah bu qurban kəsdirəni də ömrünü uzun eləsin, Allah qəbul eləsin. Həməşə belə xeyirxah işlər görsün. Elşən də onun əziyyətini çəkməyə, mən Elşən əziyyətini çəkməyə həmişə hazır. Çox sağ ol, Allah qəbul etsin. Göygöllü qardaşlı, Göygöl rayonunun, Balçılı kəndindən. Balçılı kəndindən olan qardaşımızın da Allah canını sağ eləsin, Allah ömrünü uzun eləsin. Amin inşallah. Sağ ol, qonşu. Sağ ol, sağ ol. Deməli, biz növbəti qurbanımızı getdik Bəhruz qardaşımızla. Bəhruz qardaş, necəsən? Sağ ol, Allah canını sağ eləsin, Allah sağ qəbul eləsin. Deməli, bu günlərə Bəhruz qardaş bizim həyətimizdə qurban kəsilib, qürbətdə yaşayan Göygöl rayonunun Ballı kəndinin sakini tərəfindən kəsdirilir və sizin də qurban etdiyi pay, ətdən sizə də qurban payı etdiyi və xahiş edirəm bizim qurban əti qəbul edəsən. Allah qəbul eləsin, Allah sana sağ eləsin, elə sənlə bahəm, onlarla bahəm. Elə bu işi elə təşkil edirsiniz, Allah canınızı sağ eləsin. Allah qəbul eləsin, Allah canınızı sağ eləsin. Şirin ağızla qardaş. Allah razı olsun. Sağ ol. Sağ ol, sağ ol. Memka. Dinləmə, Allah qəbul eləsin. Qəbul eləsin. Möhkəm dinə. Möhkəm dinə. Qəbul eləsin. Ay, sağ ol, başına dəyir, sağ ol. Hə, bəri, çox sağ ol, qardaş. Sağ ol, sağ ol. Nənənə də salam denən, Allah nənənə də şəfasını versin. Sağ ol.
Ömrün uzun eləsin. Sağ ol, sağ ol. Əziz qardaşlar, biz iki qurban payını bax bu iki qonşuya verəcəyik. O qonşular ki, hər ikisində də yataq xəstəsi var. Çəkilişi bit çəkmir, yəni qonşunun övladı məsləhət bilmir çəkiliş çəkməyə. Onun üçün də Rafiq qardaş, qurbanlıq ətimizi verirsən və xəstə analarımıza qeyd etsən ki, bu əti Rusiyada yaşayan Göygöl rayonunun Balçılı kəndinin sakini tərəfindən bu qurban əti, qurban heyvanı kəstirilir. Oldu qardaşım. Hər iki qonşunun ətini ver, qay, zəhmət olmasa. Zəmrə xala, salam. Salam qardaşım. Necəsən, nə var, nə yox? Sağ ol, çox sağ ol. Zəmrə xala, bugün bizim həyətimizdə qurbanlıq heyvan kəstirilir. Yəni, Rusiyada yaşayan Göygöl rayonunun Balçılı kəndinin sakini tərəfindən kəstirilir. Və qardaşımız qeyd edib ki, kəndinizin sakinlərinə əti, qurban ətinin pay edin. Biz də sizin də evə aliyyə... Allah xeyir versin, Allah canını sağ eləsin, ömrün uzun eləsin, onu göndərən qardaşların Allah hamınıza dəyməsin. Çox sağ ol, buyur zəmfələrinə, şirin ağızla. Sağ ol, qardaşım. Sağ ol. Salam, cəsarət əmi. Necəsən, nə var, nə yox? Əmi, bugün bizim həyətimizdə qurbanlıq heyvan kəstirilib Göygöl rayonunun Balçılı kənd sakini tərəfindən. Və biz sizin aliyyədə həmən qurbanlıq heyvanının ətindən pay edirik. Allah qəbul eləsin. Bütün Rusiyyətdə olanlar, cavanların canı sağ eləsin. Amin. Yenə də Allah qəbul eləsin. Çox sağ ol. Buyurun, şirin ağızlə. Sağ ol. Gəl, sən də dedin. Nubar nənə, salam. Nə var, nə yox? Nubar nənə, bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəstirilib. Rusiyada bizim qardaşımız Göygöl rayonunun Balçılı kənd sakini tərəfindən. Və qardaşımız qeyd edib ki, Nubar nənəyə də qurban ətindən pay edək. Çox sağ olsun, ömür uzun olsun. Onu dünya durduq candırsın. O ki, bu millətinin qaydına qalır, Azərbaycanın qaydına qalır. Sağ olsun, balası ilə, ailəsi ilə 100 yaşasın. 100 yaşım var. Allah mənim ona 143 yaş ömür versin. Amin inşallah. Amin. Yani. Buyurun Nubar nənə, şirin ağzına, şirin ağzına Allah qəbul etsin. Onlarla bərabər bu millətin qaydına belə qalsın. Sana çıxana da Allah çıxasın. Amin. Mən Allah yaxşı baxır sana. Amin. Götürəcəm. Sağ ol. Hər şeyi lütfət, sağ ol. Gəlin, Mən ilə axşama səhər öləsin. Axşama səhər öləsin. Allah öləməsin. Yox. Allah. Bir axşamla. Ne deyim Allah. Elif halım yox. Şirin ağızda nələ? Şirin ağızda. Çox sağ ol. Çox sağ ol. Allah bilə verdim. Yine versin Allah etsin. Göndərən demir özüm olsun. Amin. Ayyanı demir özüm olsun. Sebep olan demir özüm olsun. Çox sağ ol. Əziyyət sağlıq dedim ya da. Gözəl sağlıq, gözəl şey. Çox sağ olun var nələ. Əzizləcə, biz növbəti qurbanımızı Xəyyəm kişinin ailəsi üçün gətirmişik. Xəyyəm kişi, salam mələki. Necəsən Xəyyəm kişi, vəziyyətiniz adı? Xəyyəm kişi, bu günlərim bizim Rusiyada yaşayan Göygöl rayonunun Balçılı kənd sakini bizim həyətimizdə qurbanlıq heyvan kəsdirib. Qardaşımız qeyd edib ki, qurbanlıq heyvanın ətindən Gülşan balamıza, Xəyyəm kişinin ailəsinə də verin. Biz də gətirmişik, bax, qardaşın arzusun istəyini yerinə yetirək. Qardaşımıza, ümumiyyətlə cəmi bizim qardaşlara, yaxşı insanlara, xeyirxalq insanlara nə ürək sözüm Allah var, buyur. Allah qurbanı qəbul eləsin. Amin. Allah başından döysün, nə niyyətlə kəsib Allah qəbul eləsin. Amin. Allah onun köməyə olsun, belə canı sağ eləsin. Bütün ailə üzvlərinə, qohum əqrəbəsinə də can sağlığı, Ramazan bayramı münasibətinə də təbrik deyirəm. Allah hamısının canı sağ eləsin. Amin. Sağ olsunlar, var olsunlar. Sağ olsun. Amin inşallah. Rafiq, buyur, Xəyyəm kişinin də qurban ətin. Allah Xəyyəm kişi qəbul etsin, şirin ağzına. Gülşan balaya da salam denən çoxlu. Oldu, mənim gözüm. İzləyicilər tərəfindən də sənə qucaq dolusu salamlar var. Sağ olsunlar, mən də bütün azərbaycanlılara, istər daxildə, istəyir qurbətdə, hamısına çoxlu-çoxlu salamlar. Ramazan bayramlarında mübarək gözün təbrik edir. Sağ olsunlar, Allah köməkləri olsun. Çox sağ ol, Xəyyəm kişi. Allah razı olsun. Biz artıq növbəti qurban tikəmizi İlhamə anamızın həyətinə gətdik, əziz izləyicilər. Deməli, gördüyünüz kimi İlhamə anamızın evinin deməli beton işi
başa çatdı. Ustalarımız tərəfindən günənlərim beton işini biz yekunlaşdırdıq və qurumasını gözləyirik. İnşallah quruduqdan sonra biz hörgümüzə başlayacağıq. İlhamə ana, sabahın xeyir olsun. Nə var, nə yox, necəsən? Sağ ol, qurban. İlhamə ana, bu günlərim bizim həyətimizdə qurbanlıq heyvan kəstirilir. Bu heyvanı da amin. Kəstirən qardaş Rusiyada yaşayır. Göygöl rayonunun Balçılı kənd sakinidir. Qardaşımız qeyd edib ki, həmən qurbanlıq heyvanın ətindən İlhamə anamızın da ailəsi üçün. Allah nə niyyəti kəsibsə Allah qəbul eləsin, canı sağ eləsin, Allah üstündə yar olsun. Nə niyyətlər varsa Allah yerinə getsin. Amin, Allah canlarını sağ eləsin. Amin, inşallah. Deməli, İlhamə ana, bugün yəni bu çəkilişdən sonra mən bu həyətə gəlməyəcəm, onun üçün gəlməyəcəm ki, yəni hal-hazırda ustalar işləmir. Deməli, hal-hazırda indiyənə qədər iki şəxs evimizin tikintisi üçün maddi vəsait göndərildi. Deməli, biri mənim yadımdadır, Gədəbəyli qardaşdır. Gədəbəyli qardaş 2000 rubl pul vəsaiti göndərdi. O biri şəxs isə. Deməli, Qax rayonundan Qalib kişi 50 manat pul vəsaiti göndərib yerin tikintisinə. Allah canları sağ eləsin. Uzasın Allah başına gəlsin. Nə niyyətləri var Allah yerinə yetirsin. Amin inşallah. Rafiq qardaş, buyur İlham anamızın ətini. Niyamətdin balamız vəziyyətinə fərdi. Baba. İzləyicilərimiz qeyd edir ki, İlham ana və denən Niyamətdin balamızı təmiz haviyyə çıxarsın. Soyuq oldu, günə çatmışdı. Günə çatmışdı? Hə, çatmışdı bu da. Soyuq oldu, ona görə indi çatmadım. Bir də hava açsa çıxacaq da. Aferin. İnşallah. Ustalarımız yəqin sabah gələrlər, yoxsa bir sürü gün? Sabah gələrlər. Hava yaxşıdır, şükür Allaha. Allah qurumağın. Mənə demişlər ki, bir gün keçsə, apılıqdan asacaq. Çox gözəl. Allah çox-çox xeyir versin. Övladların xeyir işini görəsən. Allah canınızı sağ eləsin. Atan rəhmət. Nə niyyətin var, Allah yerinə yetsin. Çox sağ ol. Allah razı olsun. Kim kəbət durur, Allah dadına yetsin. Çox sağ ol. İlham ana. Allah razı olsun. Sağ ol. Əziz izləyicilər, biz artıq Rəsmiyyə xalanın evindəyik. Rəsmiyyə xala, salam, necəsən? Xoş gəlmişsiniz. Nə var, nə yox? Çox sağ ol. Rəsmiyyə xala, bu gün də bizim həyətimizdə qurbanlıq heyvanı kəstirilib. Qardaşımız, yəni Rusiyada yaşayan Göygöl rayonunun Balçılı kənd sakini tərəfindən kəstirilib. Qardaş özü, yəni şəxsən özü deyib ki, həmən qurbanlıq heyvandan Rəsmiyyə anamızın balaları üçün də apararsınız. Biz də sizin, yəni İlyas balasında ət gətirmişik. Zəhmət olmasa bizim qurbanlıq ətə qəbul edəsən. Allah qəbul edəsin. Deməli, bax, Rəsmiyyə ana, təxminən 3-4 gün bundan qabaq biz gəldik burada çəkiliş çəkdik. Həm də ərzaq məhsulları gətirmişdik, Beyləqanlı qardaş. Sadəcə siz olmadığınız üçün, təsərrüfat içində olduğunuz üçün mən sizin özünüzə şəxsən qeyd edə bilmədim. Deməli, bizim Rusiyada, Moskva şəhərində Vuti City bazasında işləyən Şəmkirli qardaşlar tərəfindən evimizin alınmasına 80 min rubl pul vəsaiti göndərilmişdir. Təxminən 2000 manatdan yuxarı məbləğ. Bax, o insanlara nə ürək sözün var, buyura bilərsən. Allah ucaların başından töksün. Allah onları, bax bu əziz gün, onları həməşə belə əziz günlərə çıxsınlar. Boruşduq bayramında. Onları məmarısın budur ki, Allah ucaların başınızdan töksün. Allah belə sizin eynim-neynimə salmasın. Amin. Ananıza, atanıza göy doymuzaq versin sizi. Bu erşənə də köməklik eləyin ki, mən də bax burdan çıxım. Bu istidən bu balalar çıxsın. Allah deyək, girirsən içəri, alışıb yanırsan. Bu erşənə köməklik eləyin sizdə. İnşallah. Bir də bu körpələrə. İnşallah. İş adamıyam. Valla bir gün qalmışam bizə işdən ki, uşaqdır, qalmaz, körpə uşaqdırlar. Çörəklərimi pişirim, yeməklərimi pişirim. Çıxıb gedirik deyə qızlar işdə, mən öydəyəm hələ. De görüm, döyüqa pişirdin göstərdim. Hə, pişirdim, yedi. Allah ömrünüz uzun eləsin. Neçə şəhsə? O qatığı yolla yanında Allah köməyinə dursun ki, bu uşaqlar döyüqanı yiyib, nə qədər deyirlər ki, nərişənəm, Allah köməyin olsun. Bu qatığı yollayan ananın da əlindən öpürük. Hə, dünə sırağa pişirmişəm, yiyiblər. De görüm, noxudu pişirdin. Hə, noxudu pişirdim. Yedin, İlyas. Döyüqanı yemirsən, halal xoşun olsun. İndi bizə bir meyxanadan, şehirdən, mahnıdan demərsən də. İndi döyüqa yemirsənsə deməli. Xırda bir şiir də deyə bilər də. Bu görə nə deyir? Nə bilirsən, buyur İlyas bala. Artıq mənimləsən sevgilim. Necə-necə bilmirəm, hardasan sevgilim. Sevirəm səni, ay mənim sevgilim.
Ömür uzun olsun ay benim sevgilim. Canım benim sevgilim. Aralardasın sevgilim. Görebilmiyorum ay seni. Ay benim sevgilim. Ay gelip aralardasın. Aralardasın. Bilmiyorum hardayım. Bilmiyorum hardayım. Bilmiyorum hardayım. Ama ben hardasam. Uzun ömürlerde kalıp uzun da kalıp. Seven gönül gende kalıp. Seven gönül gende kalıp. Çok sağ ol İlyas, çok sağ ol Əsmiyyə xala. Çok sağ ol, mənə biraz da köyrətdin. O cümlə işlətdiniz ki, Elşənə dəstək olun. Qurban olum qeyrətli oğullara. Elşəni döyüş meydanında tək boşlamazlar. Elşəni İnşallah. Arxasında xeyirxalq qardaşları durubdu. İnşallah sona qədər bizlə bu xeyirxalq yol uğrunda gedən döyüşdə sonacan bizim qardaşlar Elşənlə döyüşlədilər. Elşəni tək buraxmazlar meydana inşallah. Allahın köməklə deməli təxminən kitabdadır Rəsmiyyə xala. 5000 manatdan biraz az məbləğ qalıb ki biz evimizin alaq. Yəni 15000 təxminən 15000 manata yaxın 14000 manata yaxın pul yığmışıq. İnşallah yerdə qalan məbləğimizə qardaşlarımız, dostlarımız, xeyirxah, mərhəmətli insanlar dəstək olar sizi bax bu ay. Elə bu ayın sonuna qədər ümid edirəm ki buradan köçürdərik. İnşallah. Çox sağ olun. Allah razı olsun. Evimizin vəziyyəti nətərdir? Ərzaqla bağlı. Yaxşıdır, şükür. Kəsir nəsə varsa buyur deyin. Bizə topumuz boşalıb, bir də kartonumuz yoxdur. Hə, topu, kartuşdur. Hə. Ay yaşa. Topunu indi qoyaq maşına. Hə, topum qutarıbdı. Elə uşaqlar yeməyi qazandı. Mən işdən gəldim üçün dedilər ona. Topumuz qutarıbdı. Uşaqlar yemək satıb pişiriblər. Axşam. İndi də deyilək ki, ana, nağara, dedim, heç nağarısınız, ana, topuldu, yox, dinli, görək, kimə doldurdururam. Elə Allah sizi mayı yetirdi ki. Narahat olma. Bir də kartuşka. Hə, bir də kartuşka. Yağ, zat var. Yağımız da var, qəhət də var, şükür Allah, onlar hamısı varımızdır. Heç nə, topunu biz aparırıq, 2 saatdan sonra gətirək. Hə. Gedirik, indi bərdəyə, banka gedirik, oradan gələndə doldurub gətirək. Başqa bir söz qullu. Mənim arzum budur ki, Elşənə həməşə dayaq olsunlar. Elşənə tək boşlamasınlar. Elşən də bizi tək boşlamasın. İnşallah. Mən də uşaqlara deyirəm ki, güldən qaşıq düşəndə deyirəm ki, əlimdən qaşıq düşdü, qonağımız gələcək. Deyir ki, bu deyir ki, ana bizim kimimiz var, Elşən əmim gələcək. Elşən əmimdən başqa deyir, bizim kimimiz var ki, Elşən əmim gələcək. Deyirəm ana, ata niyə dayıların da var, əmlərin də yox deyir. Biz onları tanımırıq, biz Elşən əmini tanıyırıq burada. Elşən əmini bir də Elşən əmiyə dəstək olan insanlar, xeyirxalq insanlar. Eləm İlyas? Hə. Bir salam deyə əmilərə. Bir ürək sözünü deyən, nə ürək sözün var xeyirxalq insanlara? Deyən Allah uzaların həmişə başlarına döysün. Allah uzaların həmişə başlarına döysün. Bizə arxı olanların, Elşən əmiyə arxı olanların Allah kömək olsun. Gözü desin. Elşən əmiyə arxı olanların uzasın başından. Uzasın başından döysün. Sağ ol. Gedirik Rəsmiyyə xala. Banka, bankda işimizi həll edib 1 saatda, 2 saatda topumuz da doldurub kartuşkamız da alıb gələcək. Narahat olma. Allah canınızı sağ eləsin. Sağ ol. Deməli, əziz qardaşlar, biz dərhal Rəsmiyyə xalanın deməli maye topu qazında bərpa etdik və kartuşka və İlyas balamıza qardaşlar üçün, bacılar üçün dondurma almışdı. Rəsmiyyə xala biz yenə gəldik sizin qapınıza. Axırda deyəsən bizim qovasan. Yox, Allah eləməsin. Deyəsən ki, da bezdirdin bizi. Yox, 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 mən sizi qovmaram. Allah eləməsin. Dedim, hava istidir, biz də marojna aldıq. Uşaqlar. Çox sağ olsunlar. İlyas. Gəlin görmək bura. Cərgə ilə düzülün görək. Cərgə görək, uşaqlar hamı sarılmış. Kim marojna yemək istəyirsə gəlsin bura. Gəlməyən yeməyəcək. Gəlin görək uşaqlar. Hə, Rəsmiyyə xala, 6 manat kartuşka aldıq, topun da doludur inşallah. Neçə gün gedirir topu? Tez-tez qutarır, bilmirəm. Təxminən bir həftə görür. Hə, bir həftə gedir, bir həftədən artıq getmir. Uşaq, çağırdan uşaqlar gəlmir. Lale, lale, lale. Lale. Aç, aç. Ay, lale. Denizgiri çağırır. Əbi çağırır. Əbi yox, aparam özüm yeyəm, yaxşı gəlməyəm, biz getdik. Aparaq özümüz yiyək. Gəl, gəl, sağa birimi verim, qalanını aparım özüm yiyək.
Lalə gəlmirsən? Yer, hala bax marojnanı. Apar bacılarına, qardaşlarına verin. Doyunca yiyin. İnşallah hər gələndə alıb gətirəcəm marojnanı. Yəni, Matı, sən də git içəridə yiyin. Oldu İlyas? Hə. Əlimi sağlaşın. Sən o mahnıdan, meyxanadan örgən ki, bu əmlər ona qulaq assın. Yaxşı? Oldu, rəsmə xala. Çox sağ ol. Allah razı olsun, Allah köməyiniz olsun. Qırtdım adısı oğlun saçın. Oğlum. Gel görün bura. Bura gel, yekə kişisən. Sahib söz dedik də biz. Axşam gedin. Axşam yox, elə indi otur maşına. Otur maşına indi gedək. Yox, axşam işmətlə gedəyəm ustamla. O da gedəcək. 100%. Hə, baxın. Pulun var? Yox, o verəcək. Hala mən verim, o verməz. İndi işdən gəlib. Bura, bura gəl. Üstün başında sormuyor. Saçın, bak sabahları gələyəm, çəkilişə belə sıx olsun. Yox. Bak, cəlmələnətsin. İki oğlansan, cavan oğlansan. Saçını desir taraşdırır. İlyası görsən. İlyasın da saçı güzəlir. İlyas, sənə də saçını güzəl uzan, ha. Sən də cəlmələnətsin. Oğlu qaqar. Ha, hər şey. Aşkım. Bak günlerim sabahlar çekmişti seni böyle görsün ben. Yok yok dayım. Oldu resmi yana. Bir sözüm kulluğun varsa böyle bilersin. Hürmeti kız artık olsun. Bak iki defa ben yok. Ben sizi korkmayacağım bir. Siz dersiniz ki ben bezdim bir ta gelip gitmeyip de siz özünüz Allah gelmeyiz. Allah öylemesin. Allah öylemesin. Bizim borcumuzdur. Allah öylemesin. Tersiz yok. İstenilen bir vatandaşımız için. Eğer bizim elimizde hansısa bir yakışılığı, neyse bir kömek etmeye gücümüz satırsa onu biz esir gelmemeliyiz. Eğer gelirse bizim elimiz alman değil. Eğer onu bacarırsa, neyse hansısa bir gücümüz satan yakışılığı, kömek etmeye bacarırsa, onu etmirse onu da hiç gücümüz alman değil. Ben öz payıma deyirəm bunu. Allah kömək. Onun için de bu bizim borcumuz. Allah hürmeti kızı artık eləsin. Sen bizim arkamızda durmuşsan, sen de arkanda duranların Allah köməyinə dursun. Amin, amin. Allah olanın elini elimə salmış. Amin, inşallah. Amin. Uca Tanrı yaxşı kardeşleri korusun. Amin. Vallahi bak bu dünya fani dünyada. Hiç kim milyonu olan da, tonla kızılı olan da, 10 tane ev olan da, hamı bu dünyadan el boş gedir. Əli boş gedir. Vallahi dostlar, heç kim aparmır heç kimi o dünyaya. Ancaq o dünyaya bir dənə yaxşılıq aparır insan, bir də özünü istəyə aparır. Gücümüz çatanı yaxşılıq eləmək lazımdır. Mən öz payıma deyirəm, əgər mənim 50 min pulum varsa, evim varsa, onun nə olar ki, qoy onun 5 minli belə bir evi olmayan insana yardım edək. Bəli. Rəsmiyyə xala deyir ki, əziyyət çəkdir. İndi orada nə əziyyət var? Bir şey ki, 15-20 dəqiqə olar buradan ayrıldı. Yox, elə olur. 15 dəqiqə vaxt itirdim, 2 litr yanacaq itirdim, yox. Bunun valla əziyyəti yoxdur. Allah canınızı sağ eləsin. İlyas da ki, sabah böyüyərdir, general olar, hərbiçi olar, bizləri qoruyar. Ha, ay İlyas? Hərbiçi olarsa, ha? Allah korusun. Allah korusun. Allah'ın kimi yardımına. Marojdan əritmə, gedin, gedin. Hə, gedək, Rafiq, gedək. Allah Rafiqin də canını sağ eləsin. Rafiqin də əziz qardaşlar qurbanı var, inşallah. İnşallah. Qısa bir müddətdə Rafiq qardaşın bir oğul övladı var. Hal-hazırda oğlu ilə bağlı bir problemi var. Mən bir dənə buradan xahiş edirəm Azərbaycan xeyri-xalq insanlarına. Rafiq qardaşımıza dua edin, Rafiq qardaşımızın övladına dua edəyin, Rafiq qardaşın övladının başındakı qara bulut götürülsün və Rafiq qardaş özü qeyd edir ki, şəxsən qurban kəsib, mən də ehtiyacı olan qardaş bacılara aparıq anan qurbanla pay edəcəm. Mən ümid edirəm ki, Rafiq qardaş, bizim xeyirxalq insanlar şərh bölümündə, bax, bugünkü videoda sənin övladın üçün Allahdan dua istəyərlər, övladın başında olanı qara bulub götürürlər. İnşallah sən də öz övladına qovuşarsan. İnşallah Allah özü qismət eləsin. Allah heç bir valideyni övladsız etməsin. Övladdan ayrı salmasın. İnşallah Rafiq qardaş, qısa bir müddətdə öz övladına qovuşarsan. Allah həmişə övladını sizin yanınızda etsin. Sizin
himayeniz altında büyük için. İnşallah. Atalıktan heç vaxt əski etməsin evladınıza. Amin. Sağ ol qardaşım. Allah var eləsin sizi. Sağ ol, sağ ol. Sağ ol, əsli xanım. Allah razı olsun. Deməli, əziz izləyicilər, artıq biz həyətimizdəyik və çəkilişimizi davamını inşallah həyətimizdə başlayacaq. Deməli, mən istərdim dünəndən bu gün, yəni indiki çəkiliş anına qədər bizim hesabımıza göndərilən yardımlarla bağlı sizlərin nəzərinə çatdırım. Əziz qardaşlar, əziz izləyicilər, deməli, dünəndən bu gün rəsmiyə ananın evinin alınması üçün iki şəxs bizim hesabımıza pul yardımı göndərdi. Deməli, bir şəxs 2000 rubl, bir şəxs isə 50 manat. Deməli, birinci şəxs Rusiyanın Ufa şəhərindən Ayaz qardaşımız, deməli, Gədəbəyli Ayaz qardaşımız 4000 rubl pul vəsaiti göndərdi. Onun 2000 rublun İlhamə ananın evinin tikintisi üçün, 2000 rubl isə rəsmi ananın evinin alınması üçün. İkinci şəxs isə Qax rayonundan Qalib kişi 50 manat pul vəsaiti göndərdi. Deməli, dünənlə bugün rəsmi ananın evinin alınması üçün 101 manat pul vəsaiti cəmlə toplamışıq. Bu da deməli, dünənki çəkilişimizdə qeyd etmişdim ki, rəsmi ananın evinin alınması üçün əlimizdə 13.617 manat pul vəsaiti var. Onun üstünə bugünkü 101 manatı da gəldik. Bu da edir 13.718 manat. Bununla da, dəyərli qardaşlar, rəsmi ananın evinin alınması üçün deməli, yerdə qalan məbləğ 5282 manat pul vəsaiti qalıb ki, rəsmi ananın evini biz alaq. Yəni, nəzərdə tutulan 19000 manatı biz cəmləyək. Keçək İlhamə ananın evinin tikintisi üçün göndərilən yardımı sizlər nəzərinə çatdırım. Deməli, İlhamə ananın evinin tikintisi üçün bir nəfər şəxs bizə maddi dəstək göndərdi. Deməli, bəyək qeyd etdiyim kimi, Rusiyadan, Ufa şəhərindən Gədəbəyli Ayaz qardaşımız 2000 rubl pul vəsaiti göndərdi. Allah canı sağ eləsin. Mən bayaq İlhamə Aniya qeyd etdim ki, deməli, Qax rayonundan sizə 50 manat qalib kişi tərəfindən pul göndərir. Mən onu səhvən İlhamə Aniya qeyd etdim. Çünki qalib kişi məhz rəsmiyə ananın evinin alınması üçün pul vəsaiti göndərdi. Deməli, üzr istəyirəm. Əziz qardaşlar, əziz izləyicilər, özünüz hər vəziyyəti özünüz görürsünüz. Tikinti işi gördüyünüz kimi, yəni apolovkanın qurumağını gözləyirik. Apolovkanı söktükdən sonra biz İlhamə ananın evinin tikintisini davam edəcəyik və rəsmi ananın da bildiyiniz kimi evinin yerdə qalan məbləğini inşallah qısa bir müddətdə sizlərin dəstəyinə, xeyirxalq insanların dəstəyinə inşallah biz alıb bərpa edəcəyik. Əziz qardaşlar, əziz izləyicilər, bununla da bugünkü çəkilişimizi yekunlaşdırırıq. İnşallah Allahın köməkliyi ilə sabahki çəkilişimizlə sizlərlə birgə olacaq. Allah Azərbaycanımızı qorusun, Allah bütün xeyirxalq qardaş-bacıları qorusun. Gün nə qədər oruç tutan qardaş-bacılarımız var, Allah tutduqları orucu inşallah qəbul etsin. Mən özüm də dəyərli izləyicilər, dünən axşam və 3 gün bundan qabaq, yəni qədər gecələri keçirmişik. Həm də ki, yəni iftar süfrəsi dünən axşamda və o bir gündə, yəni iftar süfrəsi vermişdik oruç tutan qardaş bacılarımız üçün. Sadəcə olaraq həmən prosesi biz lentə almamışıq. Allah hər bir oruç tutan qardaş bacının orucunu qəbul etsin. Allah cəmi Azərbaycanımızı qorusun. Özünüzə yaxşı baxın, inşallah sabah yenidən sizlərlə birgə olacaq, dəyərli qardaş, bacılar. Salam dostlar, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz qardaşlar, əziz dostlar, bax bu gördüyümüz bina, burada deməli, iki mənzil satılır. Dubleks mənzil. İki mərtəbəli dubleks mənzil satılır 400 kvadrat. Balkonları ilə zadından bir yerdə haradasa 400 kvadratdır. Belə ümumi yaşayış 250 kvadratdır. Lifti var, yaşayış tam yaşayışı var. Şotikləri qoyulub.
yaxın müddətdə qutsası veriləcək. Yəni içərisinə də indi keçib tanış eləyəcəksiniz. İnşallah. Bax bu da gördüyünüz kimi liftidir əziz izləyicilər. Yəni hər bir şəraiti var. Tam standartlara uyğundur. İnşallah evin içərisində çəkəcəyik. Görəcəksiniz. Deməli bax 17-ci mərtəbəli. Hə. Buranı çəkəcəksən. Fötikləri qoyulub, qazı çəkilir. Yəni gəlin. İnşallah yaxın. Deməli dənizə də baxır həm də. Əlbəttə. Həm də dənizə baxır. Çox gözəl, çox süper. Yəni dənizə baxmağa nə deyirsən deyə. İçəri. Əziz tamaşaçılar, bura 17-ci mərtəbənin demək evdir, 17-ci mərtəbədir. Yəni pereqorotkaları hələ olunmuyubdur. 2 dənə balkonu var. Hal-hazırda indi göstərəcəyik sizə 17-nin balkonlarını göstərəcəyik, sonra keçəcəyik 18-ci mərtəbəyə. Bax bu da deməli şəhər 2-ci poligonun, yəni şəhərə baxışı 1-ci mərtəbənin. 1-ci mərtəbənin poligonudur, çox gözəl şəraitdə hazırlanır. Belə qutlu gedir də. Deməli 4 tərəfə balkonu var. 4 bir tərəfə əziz izləyicilər poligonu var. Buradan da giriş qapısı var yenidən. 2 dənə giriş var. Buyur. Burada elə bil ki, ikinci mərtəbə üçün evin içərisindən pilləkən qoymağa icazə var. Yəni qanundan icazə var. Bəli. Yəni evin içərisindən ikinci mərtəbəyə qalxmaq üçün. Hə, başa düşdüm. Bura hardasa 130 kvadrat təkcə bura. Tək bu. Bir mərtəbə. Başa düşdüm. Keçək ikinci mərtəbəyə. Deməli, bu da ikinci mərtəbəsidir. Buradan da yəni gördüyünüz bura, kimi. Bura təkcə bu ikinci mərtəbə 5 otaqdır. 5 otaqdan ibarət. Bura təkcə 5 otaqdır. Geniş də poligonu var, bax çox böyük poligondur. Bax buradan da yəni dənizə baxışı var, çox gözəl. Deməli, əziz qardaşlar, mən bir daha təkrar edirəm. Bu qardaşın yəni özü qeyd edib ki, mənzil inşallah satılan kimi deməli xeyir iş üçün, yəni bizim gördüyümüz işlərə maddi dəstək olacaq. Qardaş əvvəllər də bizə hesab nömrəmizdə maddi dəstək olduq xəyam kişinin evi tikilərkən və qardaş qeyd edib ki, inşallah mənzilimiz satılan kimi yenə yəni gördüyünüz işlərə öz maddi dəstəyimi olacaq. Qardaşın telefon nömrəsini qeyd edir. 055-344-76-88. Deməli, bu da qardaşın telefon nömrəsidir. Kim maraqlansa, qardaşla əlaqə saxlaya bilər və qiymətini isə... Qiyməti 250 min manatdır. Yəni, endirim olacaq danışalım. İnşallah. Bu, inşallah mənzil satılsa, bizim xeyir işə nə qədər vəsait yardım edir? 5 min manat xeyriyə köməkliyə edəcəyik. İnşallah, inşallah. Deməli, qardaş qeyd edir, əziz izləyicilər, ki, ev satılan kimi 5 min manat, yəni xeyriyyə işlərə inşallah dəstək olacaq. İndi keçək evin içərisini çəkək. Keçək. Yəni, tamaşaçılar görsünlər. Keçək. Deməli, əziz qardaşlar, biz evimizin otaqları sayını qeyd edirik. Keçək, qardaş özü qeyd etsin. 5 otaq. Hə, 5 otaqdan ibarətdir. Bir otaq buradır, bir otaq bu birisidir. Hər birinin içində öz sanuzeli var. Hı-hı.
götürüm. Yəni bu hissədən də şəhərə baxış var. Poligonu çox böyükdür. Çox əlverişlidir. Deməli, əziz qardaşlar, biz bir daha əlaqə nömrəmizi qeyd edirik. Yəni mənzillə bağlı kim maraqlansa, bax qardaşın mobil nömrəsini zəng vura bilərlər. 055 344 76 88. Deməli, bu da qardaşın telefon nömrəsidir. Kim maraqlansa, qardaşla əlaqə saxlaya bilər və qiymətini isə qiyməti 250 min manatdır. Yəni endirim olacaq danışalım. İnşallah. Bu inşallah mənzil satılsa bizim xeyir işə nə qədər vəsait yardım edəcək. 5000 manat xeyriyə köməklik edəcək. İnşallah. Deməli qardaş qeyd edir əziz izləyicilər ki, ev satılan kimi